Salam, hər vaxtınız xeyirli uğurlu olsun əziz biz izləyənlər, əziz bizi gözləyənlər. Qapımızı deyil, qəlbimizi döyənlər buyursun deyirik və sizinlə bərabəri. Xəzərin sahilindən salamlayıram. Sizləri ümid eləyirəm ki, hər birinizin əhvalınız çox yaxşıdır və ümid eləyirəm ki, hər biriniz böyük sevginin ağuşunda bizimlə bərabərsiniz və biz də bu hisslərə ümid edərək, biz də bu hisslərə köklənərək sizinlə görüşə tələsirik. Bugün Xəzərin sahilində inanılmaz bir enerji var və bugün Xəzərin sahilində sizinlə görüşdürəcəyim adamın yaradıcılığı, fəaliyyəti bugün bəli, bizimlə qalın deməyə əsas verir. Yaradıcılıq Tanrıya məxsusdur. Tanrıdan sonra yaradıcılıq qadına və əsil incəsənət xadimlərinə, mədəniyyət işçilərinə və ədəbi mühitin nümayəndələrinə verilir. Və bu yaradıcılığı özündə ehtiva edən dəyərli bir insan. Rasim əm, heç bir titulunuzu sadalamayacağım. Qətiyyə. Rasim Balayevdir deyəcəm. Hərçənd ki, Azərbaycanın xalq artisti, Azərbaycan İstir Dövlət Mükafatı Laureatı, Prezident Təqayüçüsü, Azərbaycan Kinematografçılar İttifaqının sədri, yəni bütün bunların hər birini qoyaq tərəzinin bir küncünə və Rasim Balayev imzasını qoyaq tərəzinin bir küncünə və əmin olun ki, Rasim Balayev imzası daha ağır gələcək. Necəsiz? Sağ olun. Rasim əlim, xoş gəlmişsiniz və Xəzərin sahilində, Xəzərin ağuşunda sizinlə, belə deyək, ürəyinizin qapısını döymüşük, qapının ağzında qalmışıq. İndi biz ora daxil ola biləcəyik, yoxsa yox? O qədər də qalın qapı yoxdur mənim ürəyimdə. Ora girmək çox, o qədər də mürəkkəm deyil. Amma biz də kiçik bir biclikdən istifadə edirik. Sizin ürəyinizi yumuşaltmaqdan ötürü sizi Xəzərlə birinci görüşdürürük. Daha sonra siz verilişdən öncə Xəzərin sahilini gəzdiniz, Xəzərə baxdınız, onunla danışdınız, onunla pıçıldaşdınız, bilmirəm, dərdləşdiniz, bilmirəm, bir-birinizlə mübarizə apardınız, o sizə məxsusdur. Amma bir görüşdünüz, gəldiniz. Necə idi, nə deyir o sizə? Valla, mən bir dəfə institutda da o qəbul olanda o şehri demişəm, Mikail Müşfiqin. Xoşladığım bir gecə, yerlər, göylər işıqlı, ay bir sərxoş göz kimi, ulduzlar yaraşıqlı. Bunları seyr edərkən, biraz fikrə gedərkən, fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, mənə elə gəldi ki, bizlərdən əvvəl nə yer, nə göy, nə həyat olmuş, nə bu uçsuz-bucaqsız gözəl kainat olmuş. Hər dəfə dənizə baxanda bu Allahın yaratdığı bu neymətləri düşündükcə belə təəccüblənməmək olmur bu Allahın qüdrətinə. Çünki bu elə bir hədiyyədir ki, bu hər millətə nəsib olmur. Rasim Balayevi biz emosional, real və reallığın üzünə dik baxan, bunu deməkdən çəkinməyən, hər şeyin özünün adı ilə söyləyən biri kimi tanıyırıq. Və bu onun obrazlarında da belədir, bu onun həyatda şəxsiyyətinin göstəricisi də budur. Rasim Balayev amma mənə elə gəlir ki, içində bir qəribə, romantik, həssas, heç kimin toxunmadığı və bəlkə də özünün ona toxunmağa qoymadığı bir göşəsi var. Ümumiyyətlə, insan bilirsiniz, təbii ki, gendən çox şey asıldı. Çünki mən həyatda çox görmüşəm, tərbiyəli ailədə böyüyən uşaq çox tərbiyəsiz olub və yaxud əksinə çox qəribədir. Çox narahat bir ailənin içində o qədər düşüncəli, ağıllı, sabatlı uşaqlar yetişib, çox qəribədir. Amma bununla baxəm atmosfer, bundan düşdüyüm müxtəlif vaxtlarda müxtəlif vəziyyətlərə düşmək
də insanı formalaşdırır. Bizim uşaqlığımız formalaşmaq məsələsində əsas biz çox kitab oxuyardıq. Özümüzün yaşımıza uyğun olmayan kitablar oxuyurduq. Onunla da inanın və biraz qürrələnirdik. Məsələn, bir də gördüm ki, uşaqlar gəldi, sən filan şey oxumusan, deyir, o onunla qürrələnirdi ki, mən onu oxumuşam. İndi elə şey yoxdur. Yəni, oxumaqla lovqalanan, qürrələnən adam. Bəlkə də o vaxtı onun alternativi yox idi, vasitə olaraq. Bugün onun vasitə olaraq alternativi platformadır, elektron versiyalardır. Yox, sonra filmlərlə, tamaşalarla. Amma bu günləri bu texnika ki çıxıb, bəli. Nə bilim, TikTok, Miktok, axmaq-axmaq şeylər, ya ağıllı şeylər, ağıllı adamların da fikrində deyirlər, görkəmli insanların fikirlərində deyirlər. Amma bu bir sürü gənclik, uşaqlıq biraz o pis şeylərə daha yönümlü olurlar. Ona görə onun mənfi təsirin bugünkü gənclərdə hiss eləyir adam. Amma inanın, Qarabağ müharibəsi var idi, 30 il idi biz işğal altındaydıq torpaqlarımız. Məsələn, mən fikirləşirdim ki, görürsən, sabah müharibə olsa bizim uşaqlar həmin bu barlarda, ondan dəniz qırağında, yəni rahat, keyf çəkmək istəyən uşaqlar görürsən gedərlərmi? Və gördüm ki, getdilər və torpağı aldılar. Yəni, o da yenə bizim bayaq dediyiniz bir misal, genetik xüsusiyyətə bağlı. Genetik xüsusiyyətlər. Çünki biz zaman-zaman, tarix olaraq, xalq olaraq, hər zaman biz bu milli təcavüzü özümüzə qarşı yaşadıq və gördük. Və hər dəfə o genetik xüsusiyyətlər özündə əks etdirir ki, o da nə zamansa bir gəncin, bir uşağın üzərindən özünü göstərməli idi ki, göstərdi də. Göstərdi də, bəli. Və Rasim əlim, sizin çıxışlarınızda, sizin hər zaman müsahibələrinizdə biz bax, bu tərbiyə üsulunun dəyişdirilməsinin reaksiyasını görürük. Yəni ki, televiziyalar, televiziyada hazırlanan verilişlər, TikTok-un adını çəkdiniz, TikTok, sosial platformalar, bütün bunların hər birinin insanlara mənfi təsirindən danışdınız. Amma biz bəlkə o platformaları deyil də, tutaq ki, bir televiziyanın verilişlərini, oradakı süjet xətlərini tənqid edirsiniz. Bəlkə biz onu deyil də, o istehlakçını deyil, ona baxanı tənqid edək. Biz baxmaq müstəqildir. Sənin verilişin gedib girir onların evinə. Sən onu görmürsən. Onu məcbur eləyəməzsən ki, sən buna bax, ya buna bax. O seçimdir. Amma açığı, bu təxminən axır 30 ildə tamaşaçı zövqü körlanıb. Mən bizim çox ağıllı, savadlı, səviyyəli adamlarımız var, ondan sonra alimlərimiz var və yaxud ziyalılarımız var. Amma əksəriyyət qeybət, nə bilim, kim. Və mən mətəl qalıram ki, məhkəməli işləri məhkəmədə olmalıdır o iş. Onu gətirib televiziyada verirlər və elə bir ağla sığmaz bir hadisələrdən danışırlar ki, məsələn, elə o mən təkrar-təkrar deyirəm, tutalım, oğlan arvadı ilə birləşib anasını evdən qovlayır, məsələn deyirəm. Bu, ola bilsin ki, bir dənə nadanın bir çatışmayan cəhətidir. Bunu televiziyada göstərib, siz bununla nə demək istəyirsiniz? Bu, məhkəmədə olunmalı şeydir. Siz insanı, bir söz nə dərdir, məsələn, müəyyən yaş dövrünə qədər insan formalaşır və müəyyən əqidə sahibi olur, yaşa uyğun. Amma bu 20, 25, 30, hətta biraz da 18 yaşlı gənclər var.
Bunlara ben demirəm heç səhərdən axşama kimi dərs deyilməlidir. Amma verilişləri elə aparmaq lazım ki, oradan o yaxşı şey götürsün. Və yaxud müəyyən bir tərbiyəvi şey götürsün. Amma çox təəssüf ki, bəzi verilişlərimiz bir söz o dərəcədə enib ki, mənim yadımdadır, televiziyaya hər adamı buraxmırdılar. Televiziya nümunəvi adamlar gəlirdi. Və o nümunəvi adamları biz bilirdik, ona görə də onlara qulaq asırdı. Ədəbiyyatdan danışan olurdu, tərbiyədən danışan olurdu. Özdə onun mənəvi hüququ vardı. Bugün mənəvi hüququ olmayan adam mənə namusdan dərs deyir, nə bilim, rüşvətin ziyanından dərs deyir, nə bilim, özündə olmayan şeylərdən danışır. Və televiziya olub belə, bir söz ora artıq mən deyərdim, özünə hörmət eləmək istəyən adam ora getmir. Bax, burada dayanaq. Rasim müəllim, icazə verin, sizlə qətiyyətlə razılaşmayım və bir televiziya işçisi olaraq sizə qarşı argumentlərlə qarşı dayanım. Məsələ nədir? Baxın, psixoloji məqamlar var, ümumiyyətlə bəşəri hisslər var ki, insan pisə tez inanır. Bu aydındır. Yəni, bir yaxşı xəbərdir, bir pis xəbərdir, insan pisə inanacaq. Bu, Rusda da belədir, İngilisdə də belədir, bəli, bizdə də belədir. Bunun indi psixoloji məqamlarını qoyaq bir kənara. Keçək televizor məsələsinə. Televiziya yox, televizor. İnsan evinə televizor alır və evini bəzəyir və o televizoru gətirəndə, bəyənsə də, bəyənməsə də, istəsə də, istəməsə də, televizoru evində hara qoyur? Ən baş köşəyə qoyur. Qapının ağzına qoymur ki, dəhlizə qoymur ki, haradasa baş bir yerə qoyur. Və bu, bilavasitə onun görmək istədiyini yaxşı görmək istəməsidir. Əziz tamaşaçılarımız, xəbəriniz olsun ki, Rasim müəllimi mən verilişə dəvət etmək üçün yaxşı dil tökmüşəm. Və bugün adam etiraf edir ki, necəsə mən gəldim. Məsələ budur ki, sizi kimi insanlar mütləqdir ki, gəlməlidir. O axına qarşı mübarizə aparmalıdır, çəkilib kənarda dayanmamalıdır. Baxın, bu layihə reytingə hesablanmayan layihədir. Bax, bizim sizlə danışdığımız. Və bu hər yerdə belədir. Bütün dünya televiziya industriyasında belə verişlər reyting vermir. Verir qonaqlara görə, qonağın dediyinə görə və s. Yəni, bu budur. Sosial deyil. Və bu hesablanmış, müəyyən kütləyə hesablanmış layihədir və belə olur hər yerdə. Və sizi kimi insanları bura dəvət etməkdə məqsədimiz həmin o kütləyə hesablanmış və onların zihniyyətini pozmağa yönəlik verilişlərə qarşı argumentdir. Yəni, sizin bilavasitə, nəinki mənim digər bir həmkarım zəng etsə, bəli, həmən mütləq gələcəm və gələk danışaq deməlisiniz. Bu sizin vətəndaşlıq borcunuzdur. Xəzərin sahilindən sizi salamlayırıq. Ümid edirik ki, əhval ruhiyyəniz çox yaxşıdır, çünki bu bizdə belədir və sizə sirayət etməsinə ümid edirik. Və nəyə güvənirik, nəyə arxayınıq? Çünki bizim qonağımız bugün maraqlıdır. Rasim müəllim Balayev bizimlədir və Rasim Balayev imzası dedikdə göz önünə çox xüsusiyyətlər gəlir, Rasim müəllim. Cəmiyyətdə bir mənalı fikrin formalaşdırılması çox çətin məsələdir. Misal üçün, bir insan haqqında bir fikir söyləyirlər, 5-i deyir yaxşıdır, 3-ü deyir pisdir, 2-si deyir belə. Yəni, amma elə insanlar var ki, onlar haqqında bir mənalı çox yaxşı insandır, bir mənalı əksidir deyə bilirlər. Rasim Balayev imzası bugün ömrünün bu yaşında, bəlli bir mövqeyində böyük hörmət və böyük izzət sahibi olmağı bacaran bir imzadır, deyə bilərik. Yox, içində 40-da adamlar da var. Onlar da bilir nəyə görə danışırlar. Onsuz, meşə çəkkalsız olmur. Olur, amma mən demirəm, səhvi olan insanlar çoxdur. Mənim də səhvlərim var. Səhvi olmayan bir Allahdır.
ideal bir insan olmur ki, her şey olsun. Özünüzü bağışlamadığınız səhviniz hansı səhviniz? Çok şükür ki, elə bir səhv eləməmişim. Olub səhvlərim. Mən yani bunu eləməliydim, ama eləmişəm, ama gərək eləməyəydim. Gərək bu sözü ona deməyəydim. Çünkü Allah'ın bir adı da səbirdir. Səbirli adam, bu Əli Əleyhisselamın bir sözü var. Deyir ki, ən güclü adam səbrinə yiyəlik eləməkdir. O əsəbi vaxtı gəlir ki, onu ki, belə normaya salır, o ən güclü adamdır. Yəni sinirinə hakim olan insan. Bəli. Amma bu bəzən adamda alınmır. Rasim Balayevdə alınır bu. Bəzən alınmır. Bəzən. Deyirəm, sonra peşman olurum. Amma yenə də deyirəm, bax, siz dediniz bayaq ki, bizi kimi biraz böyük çıxır. Yəni ki, adamları gətirib o insanlarla görüşdürmək, onlara müəyyən fikirlərimizi demək, elə o səviyyəsiz verilişlərə bir cavabdır. Bəli, bütün dünyada sarı mətbuat da var. Ondan sonra səviyyəsiz verilişlər də var, olacaq da. Amma əvvəlcərə biz insanlarımızı müdrikləşdirək, onların səviyyəsi. Mən məsələn, indiki o bayaq dedim ki, mən gözləmirdim ki, bizim gənclik bu günlər gedib Qarabağı canların verib alacaq. Deməli, var millətin... Amma bilirsiniz necə gözəl, necə işıqlı gənclərimiz var? Çox. Çox universitetlərdə təhsil alan çox gözəl, ziyalı gənclərimiz var. Çox eşidirəm ki, tanış-tunuşdan uşaqlarım burada da yaxşı oxuyurlar və yaxud xaricə gedirlər, İngiltərəyə gedirlər, nə bilim, məşhur universitetlər də oxuyurlar və çox savadlı uşaqlar. Yeri gəlmişkən, tələbələriniz varmı? Ümumiyyətlə, pedagoji fəaliyyətlə məşğul olmadınız. Bir dəfə istədim olam, amma getdim sinifə, gördüm, heç kim yoxdur. Dedilər ki, biraz gözləyin, gələcək. Dedim, nə? Mən gözləməliyəm. Hə, dedi, ora gedir, o bir binada dərs keçirir, yığışıb gələcəklər. Dedim ki, eytimaduza görə çox sağ olun. Mən istəyirdim ki, biraz məşğul olum. Çünki yaşlılığa gedir, çəkiliş sağlamlıq tələb eləyir. At minirsən, qaçırsan, tullanırsan, min dənə... İndi yaşlaşdıqca adam onları eləyə bilmir. Ona görə elə yaxşı olar ki, adam bildiyi müəyyən sənətdən, təcrübəsindən gənclərə də desin. Amma mən gördüm, gəlmədilər və dedim ki, mən və bizim kursumuz, müəllim bizə öz istedadın, biliyim vermirdi. Biz ondan qopardırdıq. Qopardırdıq zorla. Yəqin ona görə. Mən gördüm ki, bunu məndən qopartmayacaqlar. Və qopartmayanda da mən bunu könüllü verməyəcəm. Amma sizə könüllü bunu verən bir nabat müəlliməniz olub. Hə, o heç. Onda mən həyətə bilmirdim. Nabat müəllimə bugün Rəhmətə gedib, Allah rəhmət eləsin. Rasim Balayev olması, onun ədəbiyyata, onun şeyliyyətə... Yox, o ilk düzərtilər idi. O ilk düzərtilər idi. Hələ mən onda qərarı almamışdım aktor olmağına. Sadəcə ədəbiyyat müntəxəbat dərsində ifadəli oxuyurdu. Mən də radioda, o vaxt televiziyada yox idi. Radioda qulaq asırdım tamaşalara, oradan aktorları təqlid edirdim. Deyəsən, məndə alınırdı. Sonra şeirlər oxuyurdum da. Belə, bir də filmlərə baxırdım, hər orada uşaqlar haqqında filmlər olurdu, partizan uşaqlar olurdu, nəminə. Mən baxırdım, dedim ki, görəsən, mən onu oynasam. Amma mənim yanımda, mənə orta məktəbdə oxuyan uşaqlar o qədər də ona əhəmiyyət vermir. O da görünür, adamın içində nəsə
o meyillilik var o sənətə. Rasim mənim, bax bugün gənclərimiz var. Gənc aktyorlarımız var. Yəni biz indi gənclərdən danışdıq. Amma gənc aktyorlarımız var. Yetərincə səhnəni fəth eləyə bilirlər. Tamaşaçılar Respublika Sarayını doldura bilir. Bu günlərlə davam eləyir. Və filmlər də çəkilir. Biz səhnədən keçək filmlərə. Çünki filmlər tamamilə başqa bir mövzudur. Gənc aktyorların potensialı. Bugün Rasim Balayevi qan eləyir. Eləyir. Yaxşı uşaqlar var. Mən baxıram, ara bir... Məsələn, kimlərə baxırsınız, kimləri bəyənirsiniz? Valla, indi ola bilsin birinin adını deyərəm, öbürsünü demərəm, biraz çıxar. Amma mən hiss eləyirəm ki, istedadlı gənclər var. Hətta o zəif seriallarda çıxış eləyən adamlar var. Gözəl üzləri var, düşüncə qabiliyyəti var, düşünüb tamaşasını düşündürə bilən aktyorlarımız var. Çox təəssüf ki, bizdə senarist yoxdur. Çox təəssüf ki, bizdə rejissor sənəti, demək olar ki, bir-iki nəfəri çıxmaq cəhəti ilə, amma rejissor filmin valideynidir. Həm teatrda, həm kinoda. Həm də bir şey diqqətdən yayınmamalıdır ki, müasir incəsənət və ötən əsrin, yəni 90-ların incəsənətində müqayisədədir. Hətta deyərdim 70-lər, 80-lər. Mən adını çəkməyəcəm, bir aktrisa var, xalq artistidir və yetərincə də tanınmış, sevilən bir imzadır. Və onun haqqında araşdıranda məlum oldu ki, adam senaridən kənara bir söz, bir vergül belə çıxmır. Yəni, bu deməkdir ki, bu insanın içində improvizə deyilən bir his yoxdur. Yəni, aktor, aktrisa improvizə üzərində yaranan bir situasiyaları tamaşaçıya sevdirə bilir. Ola bilər, elə bir verilişlərimiz var. Amma bizim gənclərimiz, demək olar ki, hamısı improvizə üzərində qurulan senariləri təqdim edirlər. Yəni, senarist yoxdur, onlar həmən həmin məqamdan çıxarışır. O həmişə uğuru gətirmir axı. Doğrudur, artıq o insanın daxili potensialına bağlıdır. O, bilirsiniz, o vəziyyətdən, məsələn, çıxan aktyorlar olub vaxtı ilə, o klassik aktyorlarımız. Məsələn, günlərin bir günü, mən hansı tamaşada, bizim aktyorlardan birinə, İstəyiblər safaşalar, məktub gətirirlər buna, məsələn, filan şahın məktubun. Verirlər ki, bu da oxuyur və orada yazılı olur da həmişə, yazılı. Və bu da oxuyurdu. Birdən bir boş kağız veriblər. İçində içində yox? Yox, içində içində yoxdur. Bu, uzun bir məktubu oxumalıdır. Buna zarafat ediblər ki, görək bu, vəziyyətdən nəzər çıxacaq. Böyle baxıb görür ki, tekstdə axı bu əzbərləməyib, başqa şeylər əzbərləyib, bilir. Amma bu məktubu həmişə üzündən oxuyurmuş. Bir təfər ax kağızı veriblər buna. Böyle baxıb, vəzirə deyib ki, vəzir, sən oxu bunu vəziyyətdən çıxmaq üçün. Vəzir pis vəziyyətə qalıb. Çünki o... İndi dediyim odur ki, improvizasiya yaxşı şeydir. Amma məsələn, mən bir dəfə bir teleserial, mənə çox dəvət eləyirdilər. Çünki mən 9 il oturdum, işsiz, filmsiz, həmişə çəkilən adam. Az qala depressiya, depressiya qədər məndə şey oldu belə. Çünki qabaq gəlirdim 50-60 adamın içərisində, ondan söhbət, bundan söhbət, iş, güc. Birdən-birə bunlar kəsildi. Sonra mənə çox dəvət elədilər. Mən əvvəl razı olunsa dedim ki, mən bu evdə oturmaqdansa gedim bir başım açılsın. Mən yaxşı filmdən xoşum gəlmir. Mən öz işimi vicdanla görüm. Mən getdim, gördüm ki, orada o ab-hava yoxdur. O yaradcılıq şey yox. Məsələn, mən deyirəm ki, böyük bir mətin verirlər mənə. Deyir ki, bunu mən indi deməliyəm, dedilər. Dedim, nə danışsan sən? Mən bunu əzbərləməyi düşünüm, ya burada oyun tərzini düşünüm, aktyor kimi.
Dedim bana bir iki gün evvelden verin de teksti. Deyip biz bu çekilişi çekirik, sonra gece yazırıq senarini. Dedim ya bu kalturadır, bu kalturadır. Rasim əm, ama biz sizi teatr tamaşalarında görürük mü, görmürük? Ben iki tamaşada oynamışam. 83. ildə rəhmətli Mehdi Məmmədov mənim müəllimim olub. Eseri xalır. Çox ağıllı rejissor idi, çox yaxşı da aktör idi. Bu bütün o küçədə gedəndə o hamona baxırdı. Onun görkəminə, düşüncə tərzinə. İndi elə adamlar kökü kəsilib. O çağırdı, İblis, Hüseyin Cavidin İblis əsərində Arif'i oynadım, 4-5 tamaşa. Sonra o vaxtı çox çəkilirdim mən, burada, Orta Asiyada, hatta. Sonra bir də 2000-ci ildə Mikail Mirzə Aydın'ı qoydu, Aydın tamaşası. Mən də Dövlət bəyə oynadım, o da bir 4-5 tamaşa. Yəni belə oynamışam. Niyə teatr tamaşası siz özünə çəkmədi? Bilirsiniz, mən institutu qutaranda mən istədim ki, az drama da işləyim və belə rolla gedim. Bu məndə alınmadı. Sonra mənə dedilər ki, orada ştat yoxdur. Şeydir, kütləvi səhnələrdə. Mən getmədim. Rəhmətli Rahib Hüseynov bizim rektor idi. İncəsənət İnstitutunun rektoru. O dedi ki, sən qal, mən səni rayona göndərmirəm. O vaxt rayonlarda da təyinatla göndərirdilər. Dedi, mən bilirəm, sən burada lazım olacaqsan, amma gözdə, teatrda iş olanda gedərsən. Elə oldu ki, o gözləmə prosesində mən tədris teatrında işlədim, tamaşalar oynayırdı, o yaxşı tamaşalar. Sonra mənə saat hesabı dərs də verdilər o vaxt. Sonra belə oldu ki, eşitdim kinostudiyada aktor ştat açırlar. Və getdim ora müraciət elədim. Rəhmətli Ədil İskəndərov mənə qəbul elədi. Dedi, bala, harada çəkilmirsən sən? Dedim, heç harada. Dedi, sən bir, bura biz çəkilən aktyorları götürürük. Leyla Bədirbəyli, Şahmar Ələkbərov, onun Məlik Dadaşov və s. Həsən Məmmədov. Dedim, valla, mən çəkilməmişəm, amma çəkilmək istəyirəm də. Belə baxdı mənə. Dedi, Vitfasonundan xoşum gəlir, amma bilmirəm nə cür aktyorsan. Gəl, belə danışaq. Mən sənə götürürəm işə, bir il müddətində sən bizə lazım olacaqsan, qaldın. Yox, lazım olmayacaqsansa bu bir ilin ərzində. Mən sənə dayı çağırmayım, sən öl-özün ərzəyə çıx ged. Yəni, şərtlə götürdülər. Belə oldu ki, o vaxtda da çox məni sarsıdan hadisələr oldu, nə bilim nə, xəstəxanaya düşdüm. Hətta bu məqamı biz aydınlıq gətirəcəyik. Bir də o Nəsimi filmi həmin o anda. Bax, baba, elə ona keçi dalmaq istəyirdim, amma işarə edirlər ki, reklamların zamanıdır. Reklamlarımız bitdi, əziz tamaşaçılarımız. Xəzərin sahilindən bir daha sizi salamlayıram. Yenicə qoşulan tamaşaçılarımız və Rasim Balayev Xəzərin sahilindədir və çox səmimi, ahəstə bir söhbət edirik. Əslində, Rasim Balayev çılğın adamdır. Rasim Balayev ötkəm adamdır. Amma bugün biz sizin həzin Xəzərin, bax, bugünkü ruhuna uyğun görürük. Bilirsiniz, mən indi hansısa bölümə bölmürəm özümü. Mən səbirli adamam, amma müəyyən içində çəkən adamlardanam mən. Bax, elə mən onu əslində keçid eləmək istəyirdim. Biz qaldığımız yerdən davam eləyirik və sizin xəstəxanada yatma məsələniz. Və Rasim Balayevin həyatına nəzər yetirəndə görür, yaradıcılığı öz yerində. Amma həyatında baş verənlər bilavasitə onun yaradıcılığına təkan verən bir hadisələr olub.
Atanızın dünyasının değişmesinden sonra xəstəxanada yatmışsınız ve orada maraqlıdır ki, size deyirlər ki, sizin oğlunuz olub, Nəsimi filmi çekilen vaxtı ve siz orada deyirsiniz ki, adını Asim koyun, birden mən dünyamı değişsem adını Rasim eləyirsiniz. Hə, eləməsəm qalar Asim, elə indi qalıb Asim. Asim dindi. Balayev, Asim, Rasim oğlu. Hər ikisi nə gözəl ki yaşayır. Və Rasim əm, bax bu Nəsimi filmi siz xəstəxanada yatan müddətdə artıq sizin yenidən dünyaya gəlmənizə səbəb oldu. Yaradıcılıq nəfəsi həyatınıza rəng qatdı. Bilirsiniz, mən heç vaxt inanmırdım da. Çünki o vaxtı mən eşitmişdim ki, mən onsuz da 3-4 dənə filmə yoxlamışlar, deyirdilər ki, sənin üzün ekrana düşmür. Hətta. Bəli. Və eşitmişdim ki, Nəsimi çəkiləcək. Və ora məşhur bir aktör çəkəcəklər. Bu gətirib mənə verəndə mən elə bildim ki, bu o pitiçka qoyurlar. Yəni ki, hə, 4 nəfər yoxladıq, amma... Prosedur qayda kimi. Prosedur qayda kimi. Sonra mənə gəldilər, çıxartdılar oradan, göndərdilər sanatoriya, sonra rəhmətli Həsən Seyidbəyli məni hər gün saat 3-də hökumət evində kino ittifaqı vardı, ora məşqə çağırırdı. Yavaş yavaş, 2 ay məşq elədik biz. O tam əmin oldu ki, mən onu oynaya bilərəm ondan sonra. O mənə aktör kimi, mənim üzümə vurulmuşdu o. Ki, mən istəyirəm ki, Nəsimiyə heç kimin tanımadığı adamı çəkəm, amma üzü də, bir üzündə də bir qədimlik olsun, bir folklor, bir folklora oxşayan bir üzü. O sonradan dedi mənə. Bəlkə də, bax, siz danışırsınız, sizin hətta mən daxilinizdə bir özgüvənsizlik sezirəm. Bu, ondan irəli gələ bilir ki, siz bu səhnəyə açıq qapılar, taybatay qapıları açaraq gəlmədiniz, çətinliklə gəldiniz. Yox, çətinliklə. Və bu həm də onun bariz nümunəsidir ki, Moskvada kino festivalında köşkdə şəkillər satılır o dövrlərdə. Və şəkillərdən biri sizin şəkiliniz olur, o dövrün məşhur aktorları. Və sizin tərəf müqabiləriniz, dostlarınız sizə deyir ki, bax, Rasim, sənin şəklin kiosklarda var və siz o qədər inanmırsınız ki buna. Baxıb deyirsiniz ki, hə, bu biraz mənə oxşuyur. Sonra əlinizi alıb baxıb tərs yüzünü çevirən... Riga buraxmışdı onu. Görürsünüz ki, hə. Riga buraxmışdı. Sonra bir dəfə də gəldim, aeroportdan gəlirdim Bakıya. Gördüm ki, orada kiosk var. Və Sovetski ekran jurnalı vardı orada o vaxtı. Onun da üz qabığında... Aktorların şeysi, ben de gördüm üz qabığında, o hala Azerbaycandan heç kimin şekli çıkmamıştı. Böyle baktım gördüm, ha, şeye kaçtım ki o satana, dedim bir 20 tane ver bundan. Bu da baktı, 20 tane Sovetski ekran neyinirsen sen. Dedim ki bu benim daha. Böyle baktı. Böyle baktı dedi, daha. Aa, bir de avtograf götürdüm bana. Ben de 20 tane götürdüm. Geldim dost danışa böyle de. Yadımdadır. Təyyarada Aşıq Pənah vardı. Ondan yan bayan oturmuştu. Birini de ona bağışladım. Yəqin indi onun evində qalıb o. Öz avtografımdan ona bağışladım. İndi kim ya? O dövrlər həqiqətən incəsənətə, o incəsənət nümayəndələrinə sonsuz sevgi, sonsuz məhəbbət var idi. Çox, və o obrazlarla insanlar böyüyürdülər, yaşayırdılar, evlatlarının adlarını qoyurdular. Və Rasim müəllim, zamanımız daraldıqca mən sizdən belə zamandan zaman uğurlamaq istəyirəm, sizə verəcəyim suallar da çoxdur. Heç mən doymadım suallardan. İnanın ki, heç mən də. Artıq yekunlaşdırmaq üzrəyik. 2 seriyalı eləyədiniz, da belə ki. Çox seriyalı gəlməyir. Rasim müəllim, 100 gün Gəncə həbsxanasında yatmaq və orada yatıb, oradan dərs almaq. O bir hadisə idi da, bilirsiniz, cavanlarda, indi mən demirəm, o düzgün eləmişdi, amma mən bir dostum savaşlı bir nəfərlə, gördüm ki, onu döyüb, güclüdür da onunla, mən ona kömək elədim. Bu da çıxdı çox bir vəzifəli adamın qovmu və bizi tutdular, apardılar. Sonra biz o şeydə
yani iş verilmemiş. Həmişə məhkəmə təyin olunurdu. Sonra dedilər ki, şikayetçi gəlməyib. O şikayetçi de çok böyük adamın qonumu idi. Sonra özü o vaxtı 207-3. İndi hüquq işçiləri yaxşı bilir. 207-3 adlı bir xulqanlıq haqqında qərar çıxmışdı. Mərkəzi komitədə ki, xulqanlıq baş alıb gedirdi. Ona görə o, məsələn, bir hakim dedi ki, bu başqa iş görsəydi, mən bunu çox rahatlıqla buraxa bilərdim. Amma 207-3-ə dəyə bilmirəm. Çünki onun haqqında fərman var. Nəsə, o şey oldu, çıxdım, Allah rəhmət eləsin. Və siz 207.3 məcəlləsi ilə həbs olunmuşsunuz? Yox, onun üçüncü 207... Nöqtə 3. Yox, onun biri də vardı, ikisi də vardı, üçü də vardı. Birinə düşmüşdüm mən, belə xırda xulqanlıq. Amma çox, orada şey yox idi, bağışlamaq şey zadı yox idi. Ora düşdü, getdi. Nəsə, hadisələr belə gəldi və mən 100 gün dərsdə olmadım. Uşaqlar gəldi mənə yanına, gəldi rəhmətli Rahib Hüseynov. O mənə çağırdırdı, çox danladı məni və dedi ki, mən səni institutu götürsəm, məni bundan ötəri işdən çıxardırlar. Çünki sən 100 gün dərsdə olmamışsan. Mənim qiymətlərimi də yazdılar. Dedim, bunu bilsən niyə görə eləyirəm? Dedim, niyə görə? Dedi, fikirləşirəm ki, səndən pis aktor olmayacaq, yaxşı aktor. Onun xətrinə, yoxsa heç bir şey. Amma deyir, bunu eləmək mənim üçün cinayətdir. Çünki ən azından mənə şey verərdi, gələn il gəlib həmin kursda oxuyar. Amma öz kursumuza şeylədi, götürdü. Bəlkə də bu emosionallıqdır ki, sizi gənc vaxtlarından da... Orada da mən müxtəlif şeylərdən, hadisələrə görə tutulan adamları gördüm və məndə lap uşaqlıqdan biraz müşahidəçilik qabiliyyəti var. Ümumiyyətlə, aktorlar müşahidəçi olmalıdır. Görürsən, çox adam müşahidəçi eləyir və kimlər isə təqlid eləyir. Mən, məsələn, başqa-başqa yerlərə gedəndə, tutalım, Avropaya gedəndə, orada bir də görürsən, torpağa baxıram ki, bu torpağın bizim torpağla nə fərqi var? Nə fərqi var? Sonra seyirsəni görürəm. Deyirəm, görəsən, bu fransızca danışır, yoxsa bu seyirsən bizim seyirsədən nə fərqi var? Baxıb görəm, elə eynidir, çözülür. Yəni, belə müşahidəsini... Sərçənin də görəsən, fransızın millisi var. Hər şeyə fikir verənəm mən, hər şeyə fikir verənəm. Ona görə də institutda bizim bir qrup vardı. Yaxşı təqlid eləyirdik, müəllimlərimizi, müəyyən aktorları da təqlid eləyirdik. O təqlid məndə də alınırdı, onun ustası Səməndər idi, rəhmətli. Amma o təqlid özü də bir qabiliyyətdir. Düzdür, mən onu sonra inkişaf elətdirmədim. O özü hər adam təqlid eləyə bilmir. Doğrudur. Səsinə qədər, o üzünün çizgisinə qədər. Rəsim müəllim, bax, emosionallığınız, gənc yaşlarında hər bir şeyə, hətta dostunuza deyiləcək sözə cavab verib həbsxanada yatacaq qədər çılğınlığınız, ona gətirir çıxarır ki, siz mərdəkanda əsəb xəstəliklərindən yatırsınız, yəni əsəb pozuntusundan yatırsınız, orada müalicə alırsınız. Yəni, bir Rasim Balayev ömründən eyni zamanda mərdəkanda əsəb sanatoriyasında müalicə alan bir Yəni, bir hadisə də keçir. Və bugün Rasim Balayev bu yaşında da çılğındır. Heç dəyişmədi. İçindəki uşaq heç böyümədi məncə. Böyüyüb, böyüməyib. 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 Mən, məsələn, ən böyük mükafat bir üstünə deyil. Mənim dostlarım var, 50 ildir mənə tanıyır. Deyir ki, sən... Yaşca böyümsən, saçın ağarıb, tökülüb, nə bilim, biraz qocalmışsan. Amma xasiyyətin elə həmin xasiyyət. Onu demək istəyirdim ki, əslində bu
Çok güzel bir histi. Hiç böyümeyin. Yo, hiç ben de garibe bir yerde oldum. Mesela ben sabah bir tane kinova çekilsem. Çekiliş meydançasına gelirim. Ve indiye kadar gördüğüm işleri tam unuturam. Ki sen bak bu birinci filmde çekilirsen. Yani o bazı adamlar var ki ben şeyde rejissör olan işlemişim, roller oynamışım. O hissiyat bende yoktu. Biz onu burada hissettik Rasim Məlim. Bizimle olduğunuz bu müddət ərzində sizden aldığımız enerji, Xəzərin aldığı enerjisi bizə sirayət etdi, əmin olun ki belədir. Biz sizin ömür kitabınızı vərəklədik bir-bir. Və verilişimizin əvvəlindəki sözə gəlirəm və mən istəyirəm bunu cavablandırasınız. Biz ürəyinizin qapısını döydük, durduq qapının ağzında, içəri girdik, girmədik. Yox, girdik, amma hələ onun ikinci, üçüncü otağı da var. Otaq, birinci otaqda qalır. Biz növbəti otaqlara gəlmək arzusuyla və otaqlarda öz könlümüzü xoş eləmək arzusuyla sizə hələlik söyləyirik. Təşəkkür edirəm ki, dəvətimizi qəbul elədiniz, gəldiniz. Çox sağ olun. Mən də sizə bu doğuz yolda səviyyəli verilişlərdə uğurlar diləyirəm. Bizim bütün kif, bütün sənət adamları, aparıcılar, hamımızın bir amalımız var ki, bizim Respublika daha da çiçəklənsin, daha da bu günləri Azərbaycanın böyük hörməti var bütün dünyada və mən arzu edirəm ki, bu hörmət həmişə artsın və biz bir Azərbaycan vətəndaşı kimi həmişə fəxr eləyək ki, biz Azərbaycan vətəndaşıyıq. Nə gözəl, bax bu arzu niyyətlə hər birinizə hələlik söyləyirəm, əziz tamaşaçılarımız, biz Azərbaycan vətəndaşıyıq. Biz Azərbaycanın yaradıcı insanlarıyıq və biz Azərbaycanın tarixi şəxsiyyətlərini canlandıran insanlarıq ki, bu əsərlərin də sayı artaraq gedəcək və onu canlandıranlar hər zaman var. Görüşmək ümidi ilə Allah amanında hər birinizin ürəyinizdən sevgi, məhəbbət əskik olmasın. Sağ olun. Görüşmək ümidi ilə. Sağ olun.